Salam əziz izleyicilər. Bu gün mən sizlərə Android telefonun yaddaşını asan yolla təmizlənməsini, boşaldılmasını və kompüterə qoş həm də bunu kompüterə qoşmadan olunmaz olunmasını sizə göstərəcəyəm. Bunun üçün Play Store-dan, yəni Play Marketdən, bildiyiniz kimi bütün Android telefonlarında Play Market var, bu proqram Yəni Google Play-də. Burdan siz disklərin analizi proqramı var. Yəni Azərbaycan dilində disklərin analizi, amma ə, məndə telefonun əsas dili ə, ingilis dili olduğu üçün mən Storage, yəni ingiliscəndə istifadə edirəm. O yəni Storage Analyzer proqramını köçürdürəm. Sizdə ə, ə, əgər rus dilindədirsə telefon dili, əsas dili ona görə bu analizator diskov. Yəni belə yaza bilərsiz, gələcəkdir. İngilis dilində ola storage analyzer. Yəni bunu yükləyirsiz, burdan mən yükləmişəm, artıq görürsüz burada open göstərir. Yəni ki, açın. Siz də yükləyəcəksiniz. İnternetin sürətinə asılıdır. Bir dəqiqəyə, 2 dəqiqəyə gəlir əsas menyuya, telefonun menyusuna, əsas ekrana düşəcəkdir. Mən indi o proqramı yükləmişəm. Görürsüz bu burada drives yazılır. Proqramın adı belədir. Bunu klik edirəm üstünə bir dəfə. gözləyirəm. Proqram açılır. Açılan kimi avtomatik olaraq bütün nə qədər telefonun yaddaşının nə qədər həcmi var, hərısını göstərir. Nə qədər yer tutulub, onu da göstərir. Nə qədər boş fayl, boş yer var, onu da göstərir. Bütün faylları, proqramların keşlərini də göstərir. Məsələn məndə görsən APP keş yazılıb. Həm də özü analiz edir bütün siz yüklədiyiniz proqram sistem proqramları, sistem fayllarını hamısını həcminə qədər göstərir və nə qədər yer tutur sütununda göstərir. Burdan mən birinci bax analiz etdikcə burada görürəm ki, app cache yazılıb. Yəni mən bunu təmizləməliyəm. da clean yazılıb. Çünki 4 MB da yəni böyük mən yer tutur da telefon yaddaşında. Mən tez-tez bu əməliyyatı həyata keçirirəm deyim. Məndə azdır. 4 megabaytında ola bilərsiniz ki, sizdə e, uzun müddət keçitməmisiniz, silməmisiniz, ona görə böyük olar. Ona görə burdan clean-i basıram. Bütün bu fayllar silinir. Görsən 110 bayt yazılıb. İndi burdan keçirəm fayl kateqoriya bölməsinə. Birincidir. Bu fayl belə gəlirsiz sağa-sola. E, Ekranı barmağınızla ekranın sensorundan sağa-sola e, sürüşdürürsüz, görəcəksiniz. E, burada Azers Podcast var. Sizsə Hansı faylları silsəsəz bu Azer papka Azer spokkasının içindən silə bilərsiniz. Azer papkasında məndə 1.23 GB görsən cəmi yer var. İndi bunu da siz e, baxırsınız. Məsələn e, üstündən basırsız, seçirsiniz, tutaq ki. Bir dənə, iki dənə hansı lazımdır. Bax məndə görsən seçdiniz, altdan gəlir select all. Yəni hamısını seç. Выбирать все bəbəcə yazır rus dilində. Select All yerəndən sonra burda da ə, zibil qüssü var. Ə, yəni sil, delete. Silə basırsan silinir gedir. Hansı fayllar ki, silinməli də onlar silinir. Amma elə fayllar var ki, onlar silinməyəcək çünki onun öz ə, telefonun öz sistem fayllarıdır. Onu siz silə bilərsiniz. Görürsünüz, azaldı. Bax, 0dan 192 GB aldı, amma bir də 145 GB idi. Xeyli yer ə, boşaldı. Bundan əlavə gəlirsiz direktor fayl ist, yəni faylların yerləşdiyi yerə və görürsüz ki, burada məsələn WhatsApp ən çox WhatsAppda o fayllar yığılır qalır. Məsələn kiməsə göndərmisiniz, kiminsə qəbul eləmisiniz, şəkil, mətn, sənəd, video. Onları da silirsiniz ki, çünki onlar da çox yer tutur. Ən çox videolar çox yeyir. Məsələn WhatsApp papkasına gələndən sonra orada görürsüz media yazılıb. Media bölməsi var. O media bölməsinə də daxil olandan sonra görəcəksiniz. Bax burada var məsələn, image, gives, audio, document, voice note, video, image, yana şəkillər, mahnılar, videolar. Yəni siz göndərdiyiniz, nə göndərmisinizsə, nə WhatsApp-dan nə qəbul eləmisinizsə, baxmısınız, istifadə eləmisiniz, amma yenə kökü WhatsApp-da qalıb. Onlar da yer tutur. İndi elə telefon var ki, onun yaddaşı biraz azdır tutumu asası onu ordasa 4 GB yaddaşı var və yaxud da ki 16 GB yaddaşı var. O e, böyük həcmli telefonlarda o biruzə vermir elə də yığır tutma. Amma e, xırda tutumlu həcmi az olan telefonlarda o donmalar baş verir. Ona görə vaxtaşırı bunu təmizləmək lazımdır. E, məsələn WhatsApp-da video bölməsinə girsən, burada görürsünüz video var. Bax bu videoları kiməsə göndərmişəm, qalıbdı. Mən bunu üstündən basıram birinin. Select all verirəm və silirəm. Bütün videolar silinir. Xeyli yer boşalır. Şəkillərə girirəm yenə. Bütün şəkillərin üstündən basıram, yenə select all verirəm. Bun silinir. Yəni eləcə də Eləcə də Oبري məsələn sənədlər, lazımsız sənədlərə baxırsınız, görürsüz sizə lazım deyilsə, ə, lazımsa köçürdürsüz başqa bir xarici yaddaşa və ya kimsə telefonuna. Yox, lazımsa lazım lazımsa, lazımsa köçürürsüz, lazım deyilsə ə, silirsiniz. Bundan sonra bu əməliyyatı aparandan sonra başqa heç bir ə, bölmələrə girmirsiniz, çünki orada müəyyən fayllar ola bilər, ə, sistem fayllarının faylları ola bilər. O da silinsə, həham proqramlar işləməyəcək. Telefondakı sistemli proqramlar, amma mesajdır, Wi-Fi-dır, e, Bluetooth-dur, mənim proqramlar işləməyəcək. Ona görə də bax bu əməliyyatı həyata keçirsənsiz, sizin telefonunuz e, yüngül işləyəcək. Xeyləq e, e, fayllara zibil zibil adlanan fayllar, artıq fayllar, qalıq fayllar, keş fayllar silinib gedəcəkdir və sizin telefonunuz e, proqramsız e, usta yanına getmədən, proqramçı yanına getmədən sizin telefonunuz düzələcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Kanala abunə olmanızı unutmayın. Yeni yeni görüşlərə qədər.